Salam, hər vaxtınız xeyirli olsun, dəyərli YouTube kanal izləyicilərim. Bugün sizə Abşeron rayon Masazır qəsəbəsində avtobus dayanacağından 50 metr aralıqda yerləşən belə bir şəxsi tikili 2 sot torpaq sahəsində tikilmiş həyət evini tanış etmək istəyirəm. Qeyd edim ki, evimizin həyətinə rahatlıqla 2 maşın daxil ola bilər. Kommunallar hamısı qaydasındadır, qazlı, sudu, işıqdır və mərkəzi kanalizasiya sistemidir. Gördüyünüz kimi su xətti çəkilib tam hazırdır, motorda və kombi xətti də tam hazırdır. Evdə yaşayış var. Və evimiz 7 daş kürsü üzərindədir. Həyatın bu hissəsində gördüyünüz gün, yəni gül ağac üçün nəzərdə tutulub. Keçək sizi evimizin içərisi ilə tanış edin. Gördüğünüz gibi koridordan içeri daxil olduqda sağdan mətbəx, solda isə qonaq otağı yerləşir. Gördüğünüz gibi qonaq otağı geniş bir qonaq otağıdır. Və evimizin istidilməsi gördüğünüz gibi kombi xəttidir. Evin çox bir münasib qiymətli təklif olunur. Qonaq otağı ilə yüzbəyüz yerləşən mətbəx. Mətbəxini göstərək. Və yataq otaqlarından biri. Birinci yataq otağımız. Evin çox münasib bir qiymətə təklif olunur. İrəliyən dəqiqələrdə qiyməti açıqlayacaq. Və ikinci yataq otağı. Qeyd edim ki, evimiz qurqağı qoşa kubiklə tikilibdir. Və sonda yerləşən sanitar qovşaqçı gördüyünüz kimi bütün aksesuarları ilə. Evimiz haqqında ümumi məlumatı sizə bir də verim. Evimiz Abşeron rayonu Masazır qəsəbəsində avtobus dayanacağından 50 metr aralıqda yerləşir. Evimizin ilkin qiyməti, start qiyməti 43 min manatdır. Təbii ki, real alıcılarımıza indirim də olunacaq. Evimizin sənədi hamısı qaydasındadır. Ətraflı məlumat üçün nömrəmlə əlaqə saxlaya bilərsiniz.